Tehmez yandı. İstintak prosesi çərçivəsində Ermənistan vətəndaşları olan bu şəxslərin Ermənistan Silahlı Qüvvələrinin hərbi qulluqçuları olması... Türkiyə Daxili İşlər Nazirliyi Şırnak və Haqqari əyalətində Eren Cudibesta və Eren Kazan Oğul adlı geniş miqyaslı antiterror əməliyyatına başlayıb. Məlumatı Türkiyənin Daxili İşlər Nazirliyi yayıb. Aksiya Türkiyə Silahlı Qüvvələrinin İraqın şimalında Pəncə Şimşək və Pəncə Yıldırım antiterror əməliyyatları ilə eyni zamanda keçirilir. Əməliyyatda Daxili İşlər Nazirliyinin Jandarma Asayiş Komandanlığı, Jandarma Komandosu, Jandarma Xüsusi Təyinatlı Dəstəsi, Polis Xüsusi Təyinatlıları, Təhlükəsizlik Mühafizəçilərinin 5280 şəxsi heyəti iştirak edir. Bu il yanvarın 11-də Türkiyə daxilində başlamış Eren adlı antiterror əməliyyatında İndiyədək 22 terrorçu, terrorçularla əməkdaşlıq etmiş, 75 nəfər həbs olunub. Azərbaycan 3 ermənini azad etdi. Azərbaycan Prezidenti İlham Əliyevin nümayiş etdirdiyi humanizm sayəsində 2020-ci il 10 noyabr 3 tərəfli bəyanatından sonra tək silah edilən erməni hərbçilərindən 3-ü azad edilib. Kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, yaxın saatlarda onlar Rusiya Sülhməramlı Qüvvələrinin komandanı Rüstəm Muradovun müşayiəti altında Bakı-İrəvan reysi ilə Ermənistana çatdırılacaq. Azad edilən ermənilər isə Robert Vardanyan, Samvel Suxyan və Sədə onların əməllərində cinayət tərkibi, o cümlədən mülki və ya hərbi Azərbaycan vətəndaşlarının öldürülməsi və ya yaralanması ilə nəticələnən əməliyyatlarda iştirakı müəyyən edilməyib.